Fənə Antalya şəhərində Muay Thai üzrə Avropa çempionatına yekun vurulub. Yarışa geniş heyətlə yollanan seçmə komandamız vətənə uğurla nəçərlə qayıdıb. Qazanılan medallar belə deməyə əsas verir. Türkiyənin Ankara şəhərinə keçirilən Muay Thai döyüşləri üzrə Avropa çempionatı komandamız üçün uğurlu olub. Çempionatda 21 idmançı ilə qatılan komandamız bu yarışda 1 qızıl 6 gümüş, 9 bürünc, ümumilikdə 16 medal qazandı. Ən yaxşı nəticə komandamızın yeganə qadın üzvü Emili Rəzayevanın aktivindədir. Bütün rəqiblərindən qalib gələn idmançımız Avropa çempionadına layiq görülüb. Yarışdan başımı demək istəyirəm ki, yarış çox çətin keçdi. Finalda Tüki Almaniyasına qarşılaşdım. 3 Üç raundu içində udmuşam mərhələ udaraq, yəni birinci yerə layiq görürdüm, qızı medalı Azərbaycanə gətirdim və çox şadam. Bu günləri idmana və idmanın inkişafına göstərdilər böyük qələbələrin, böyük qiymətin, böyük diqqətin nəticəsində bu qələbələr əldə edilir. Qeyd edək ki, Avropa çempionatında getən 28 ölkəsinin idmançıları güvənlərini sınayır.